büyük qayıdış proqramı haqqında danışarkən deyə bilərəm ki, həmin proqram bütün azad edilmiş ərazilərin bərpasını əhatə edir və təkcə bərpa etmək deyil, burada müasir texnologiyalar, smart şəhərlər və ağıllı kəndlər inşa edilir. Burada ən müasir şəhər salma, ən müasir nümunələri istifadə edilir. İkinci Qarabağ müharibəsi başa çatdıqdan sonra bugünə qədər artıq Azərbaycan büdcəsindən 7 milyard ABŞ dolları həcmində vəsait sərf edilib bərpa işlərinə. Növbəti il üçün planlaşdırılmış minimum büdcə 2,4 milyard ABŞ doları olacaqdır. Bu, təbii ki, parlamentdə yenidən müzakirə ediləcəkdir və mən dediyim kimi Azərbaycan bunu şəxsi öz dövlət vəsaiti hesabına həyata keçirir. Biz heç bir maliyyə dəstəyi almırıq, heç bir maliyyə yardım almırıq. Burada istisna iki qardaş ölkədir, Özbəkistan və Qazaxıstanın prezidentləri çox səxavətli şəkildə bizə iki məktəb, biri məktəb, biri isə incəsənət mərkəzini hədiyə edib Özbəkistan Füzulidə, digər isə yekunlaşmaq üzrədir. Yəni, bu çox böyük maliyyə yüküdür Azərbaycan üçün. Ancaq bizim üçün böyük qayıdış proqramın icrası nömrə bir vəzifədir.